Sabunçu rayon Maştağı qəsəbəsində Maştağı notariusuna yaxın məsafədə 3 sot torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satılır. İki tərəfdən zirzəmi hissəsinə, sol tərəfdən də arxa hissəsinə keçid mümkündür. Həyət qapısı jalüz qapıdır, sanitar qovşaqdan inşa olunub, qarşısında eyvanı da var. Ağac və gül əkmək üçün yer də saxlanılıb. Sənəd kubcadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Fasadı dekorativ suvaqla inşa olunub. Yolu da asfaltdır. Mərkəzi yola da yaxın məsafədədir. Daxil olaq evə. Bura eyvanı, evin yanında eyni proyektdə əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Dəhliz polu laminatdır, tavanın hündürlüyü 3,10-dur. Sol tərəfdə mətbəx yerləşir, eyvana da çıxışı var. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı, sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri istipoldur, tavanı asma tavandır və qonaq otağı. Qiymət 128 min manat, sənəd kubcadır, yerləşmə yeri Maştağı qəsəbəsidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.